Salam Ses TV-nin dəyərli tamaşaçıları, müsahibə rubrikamızın növbəti buraxılışı davam edir. Bugünkü qonağımız Qərbi Azərbaycanlı Novruzov Elbrusdur. Xoş gəlmişsiniz Elbrus müəllim. Təşəkkür edirəm məni bu studiyaya dəvət etdiyinizə görə və sizlərə bu işlərinizdə müvəffəqiyyət arzulayacağım. Əvvəldən deməli, Ləman xanım müəyyən məlumat vermişdi, nə barədə, hansı mövzuna əlaqədar dəvət olmuşam. Mən o mövzunu bayaq öz aramızda danışdıq. Bir daha qeyd edirəm ki, deməli, Qərbi Azərbaycandan olan şəxslərin Çıqan tayfası tərəfindən deportasiya olunmalarının tarixi və onların həmin dövrlərdə hansı vəziyyətdə və hansı formada deportasiya olunmalı və həmin yaşadığı dədə, baba yurt yerlərimizdən qovulmasının hansı formada həyata keçdiyini bir daha dilə gətirək. Qərbi Azərbaycan, ümumi Azərbaycanımızın qərb zonasında, indiki Ermənistan deyilən torpaqlarda yerləşib, həmin torpaqlarda deməli, üç xanlığın ərazisi olub. Deməli, İrəvan xanlığının, Qarabağ xanlığının və Naxçıvan xanlığının tərkibində olub. Biz tarixdən bizim Dərələz mahalı, Qərbi Azərbaycanda Dərələz mahalı tarixən deməli, Naxçıvan xanlığının tərkibində olub. 1918-ci ilə qədər, hansı ki, 1918-ci il, daha doğrusu 1920-ci ilə aprel deməli, Rus dövlətinin, Rus-Sovet dövlətinin Azərbaycanı işğal etdikdən sonra həmin o ərazilər yenidən bölünmüş və çox təəssüflə qeyd etməliyəm ki, həmin dövrdə istər Zəngəzur, istər Dərələz, istər Göyçə, Zəngibasar, Vedibasar və Lori dağ borsalı Azərbaycandan alınaraq indiki Ermənistan dövləti adlanan haylara verilmişdir. Bizim tarix boyu deməli bir neçə dəfə elənsi qarşılıq münasibətlər olmuşdu. Amma ilk növbədə bu hayların hansı qaydada və nə vaxt bu Cənubi Qafqaza gəlib yerləşdirmələri barədə bir balaca eksklüziv olaraq haşiyə çıxıb bayaq sizə danışdığım kimi və təbii ki, araşdırmacılardan biz öyrəndiyimiz dəqiq məlumatlara görə son zamanlar Şopenin özünün vaxtı ilə yazdığı həmin yazılarda da bu haylar, deməli, hayların Erməniyəyə heç bir dəxli olan bir şey yoxdur. Erməniyə torpaqları Türk-Ermən tayfalarının torpaqları olub və o dövrdə həmin tayfalar o ərazilərdə yaşayıb. Tarixi abidələrdə hamısı istər Qarabağda, istər hal-hazır ki, Ermənistan, Qərbi Azərbaycan torpaqlarında, istərsə də Şimali Azərbaycan torpaqlarında olan, mövcud olan mədəni tarixi abidələrin hamısı əksəriyyəti demək olar ki, həmin Alban dövlətinin tarixindən qalanlardır. Deməli, bu hay tayfaları buralara, Cənubi Qafqaza necə eksklüziv olaraq, qısa olaraq sizə mən onu deyim. Deməli, öyrəndiklərimizə görə həmin hay tayfaları Hindistanın boş vilayəti var. O vilayətdə yaşamış və özlərinin həyat tərzinə görə o ərazidə yaşayan Hindistan, Hind millətinin və yaxud orada yaşayan başqa millətlərin xoşuna gəlmədiyi üçün bu tayfanı oradan sürgün etmişlər. Müxtəlif özlərinin həyat tərzinə görə onlar orada sürgün edilmiş və onlar hal-hazırda İran adlanan əraziyə gəlmiş, təbii ki, onlar cənub şərq hissəsində vaxtı ilə eramızın əvvəlində mövcud olan Sasani dövlətinə sığınmış və orada yaşamağa başlamış. Bu hayların tarix boyu bütün yaşadığı insanlara xəyanət etmək və onları satmaq bunların elə milli qanında olan bir xüsusiyyətdir. Deməli, həmin dövrdə siz təsir edir ki, eramızın əvvəllərində Roma İmperiyasının deməli, şərqə doğru hərəkəti zamanı
siz bir tarixdan da bilirsiniz ki, həmin deməli Sasani dövlətinə də hücum olmuş və həmin dövrdə bu Hay tayfaları onlar sığındığı Sasani dövlətini deməli Romalılara satmış və həmin dövrdən bu Hayların Anadoluya və qərbə doğru hərəkəti başlamışdır. Həmin Anadolu və Avropaya. Və o dövrdə Roma imperiyası mövcud olduğu dövrdə onlardan müxtəlif deməli bunların xüsusiyyətinə uyğun olaraq müxtəlif vasitələrdən hakimiyyətin müxtəlif qollarına bunlar inkişaf etmək qabiliyyətləri var. Yəni o xüsusi o millətə məxsus olan qabiliyyəti başqa millətdə yəni o xüsusiyyətləri tapmaq mümkün deyil. Sonra ondan sonraki buradan Səlcuqlular deməli Oğuz Türk tayfaları ki qərbə doğru hərəkət edərsən və Osmanlının yaranışından sonra ki qərb deməli orada Bizansı deməli o ərazilərdən çıxararaq Osmanlı dövlətinin yaranışında həmin imperiyaya təbəsinə keçir və ona qulluq eləyir. Və onda da həmin Romalılara xəyanət edir və onlara lazımi dəstəyi verərək öz xəyanətini, amma bu xəyanəti Osmanlılar düzgün qiymətləndirməyib, onlara lazımı, onlar da qayğını göstərmiş, onları müxtəlif dövlət vəzifələrində, müxtəlif deməli sahələrdə yerləşdirmiş və onlar üçün xüsusi statusu olan deməli fəaliyyət göstərməyə imkan yaradır. Lakin tarix bir daha sübut edir ki, artıq Rus imperiyasının böyüməsi nəticəsində istər Kırımda, sonra istər Qafqaza yürüşlərində həmin bu hay tayfaları Osmanlıya da xəyanət edərək Rusların tərəfinə keçir və bununla belə keçməsi və hərb yürüşlərində hərbçilərlə döyüşməsi azmış kimi Anadoluda törətdiyi qırğınlar, dinc əhaliyə deməli tutduqları divanı yer üzündə heç bir insan məxluqu etməyib. Bu millət elə bir deməli cəza tədbirləri, elə bir necə deyərlər, o sözlərlə ifadə etmək mümkün deyil. Elə bir deməli insana yaraşmayan hərəkətlərlə insanları öldürüb məhv edib ki, bunu heç bir millət, heç bir dövlət, heç bir imperiya heç vaxt həyata keçirməyib. Çünki imperiyalar bilir ki, yaranıb, ərazilər zəbt edib, oralarda yeni dövlətlər, yeni imperial qruplar, amma həmin ərazidə yaşayan dinc əhali onun təbəsinə keçir. Amma bu millət ayaq basdığı yerdə digər millətlərin uşağından böyüyünə hamısını deməli qırğınlarına məruz qoyub, hamısını məhv etməyə cəhd edir. Eyni zamanda da bayaq dediyim kimi bu gün də həmin erməni də adlanan amma əslində hay olan Çıqan hay tayfası Rimdə Rusiyaya xəyanət edərək tutaq özümüzün şahidliyinizlə Amerika, Fransa və Avropaya Rusiyanı satdı və Rusiyanın deməli təbəlinə çıxmaq üçün onun deməli bir daha öz sifətlərini bir daha ortaya qoymuş oldu. İndi bunların türk millətinə qarşı törətdiyi, eyni zamanda sonralar Azərbaycan adlanan Azərbaycan türklərinə son 100 ildə törətdiyi qırğınlar da barədə. Siz bilirsiniz ki, Daşnak tayfası, Daşnak partiyası ermənilərin 1890-cı illərdə məncə yaranıb və o dövrdən bəri də ondan da sonra onların asala terror qrupu yaranıb. İstər bir partiya olaraq, istər terror qrupu olaraq onlar bir-birindən heç fərqlənməyib. Hər ikisi də deməli bu ərazilərdə yaşayan türklərə qarşı terror etmək eyni zamanda dünyada harada çatsa bu türk millətinə qarşı terrorları həyata keçirməkdə fəaliyyət göstərib. Bununla əlaqədar olaraq deyim ki, sizə yəni ilk deməli bizim o Qərbi Azərbaycanda törədilən qırğınlarda istər Zəngəzurda, istər İrəvan deməli quberniyasında, istərsə Dərələzdə və digər ərazilərdə 1905-ci ildə bu insanlar
deməli, həmin inqilab dövrdə Çar Rusiyasını laxlaması nəticəsində boşalan vəziyyətlərdən istifadə edərək Ruslardan təldə etdikləri silahları Azərbaycan türklərinə və Türkiyəyə çevirməli oldu. Siz necə deportasiya olmuşsunuz? Neçənci ildə gəlmişsiniz? Biz deməli, mənim babalarımdan eşitdikləri, sonra da özüm şahid olduğum barədə deyə bilərəm ki, 1905-ci ildə babam danışır ki, deməli, həmin qırğınlarda, həmin dövrlərdə yaranan deməli, qarşı durmalarda onlar həmin, bayaq dedim ki, bizim Dərəliz Mahalı tarixən Naxçıvan xanlığına tabi olan ərazi olub və onlar da həm də məsafət az olduğuna görə həmin qırğınlarda bizim deməli, bu kəndlər Naxçıvana, Naxçıvan tərəfə keçməli olur və özdən xilas edilir. Amma danışırdı ki, baba, mənim yadıma gəlir 1970-ci ildə dünyasını dəyişir və Allah bütün valideynlərimizin hamısına rəhmət eləsin, qazilərimizə Allah sağsalı versin, bir də şəhidlərimizə də Allah rəhmət eləsin. Bugünkü günü bizə yaşadır, bu çox sevindirici haldır. Deməli, 1905-ci ildə bir deportasiya olunurlar onlar. Onları dağlarda uşaqlı, körpə uşaqları, ana vətənində uşaqları, qocaları heç kimə necə deyim, rəhm etmədən öldürüb, hələ o vaxtı qılıçdan keçiriblər deyərdilər. Doğulan uşaqları, körpə uşaqları, analar boğub öldürüb, öldürülmüşlər ki, o ağlayarsa erməni gəlib qalan cəmatı qırmasın deyə onun səsini, ağzını bağlayaraq onun ölümünə səbəb olan hallar da olub. Yəni o dağlardan samavar, qaynar samavarı bağlayıb, insanları qaçmağa məcbur ediblər və o yana-yana onun üstündə deməli, o cürə vəhşiliklə eləncə insanları öldürüblər. Yəni ilk deportasiya 1905-1907-ci illərdə, sonra 1918-1920-ci illərdə olub, hansı ki orada yenə Naxçıvan tərəfə babam danışıdı, keçiblər. Və 1920-21-ci illərdə yenidən dönüblər oraya, savxoz, kavxoz qurublar var, orada yaşayıblar. Bizim deməli, ondan sonraki deportasiyamız artıq dövlət səviyyəsində erməni Sovet deməli, birliyi nəticəsində Azərbaycanın aran yerlərində, Pambol rayonlarında işçi qüvvəsində ehtiyac olması bahanəsi ilə o dağ yerlərində yaşayan insanları 1948-1953-cü illərdə Azərbaycana və eyni zamanda Qazaxıstan çöllərinə sürgün ediblər. Deməli, hələ onu deyim ki, bu sərhəd rayonları ərazilərindən də 1942-43-44-cü illərdə də həmin deməli, sürgünlər olub. O sürgünlər nədir? Türksən, Türkiyəyə yaxınsan, burada yaşamalı deyilsən. Yəni bunların ümumiyyətlə hal-hazırdakı Avropanın və Rusiyanın əsas məqsədi olub ki, türklər Orta Asiyadan gəlib ora qayıtmalıdır, bu yerlər boşalmalı. O siyasəti yeritsələr də bu gün deməli dayaqlı döyüşən mübariz türk milləti yaşamaqdadır, bu gün də yaşayır və dünyaya sübut edir ki, həm insanlıqda, həm döyüşdə onlar qədər İgid və cəsur və ədalətli insanlar çox azdır. Yəni o dövrlərdə də bax, dediyim kimi deportasiyalar olub. Sonra 53-cü ildə bizimkilər qayıdıb təzədən oraya, 73-cü ildə mənim valideynlərim deməli Şəkilərinə köçüb. Amma mənim bacım və digər qohumlarımız 88-ci ildə təzədən deportasiya olunan. Və deportasiya deməkdir mi ona? O qırğınlarla deməli çox çətin vəziyyətdə siz yəqin ki, özünüz də gənc olsanız da bəzi çəkilmiş deməli o vaxt ki, deməli videolardan görürsünüz ki, bizim insanlar nə vəziyyətdə o dağlardan qarlı çovğunlu günlərdə aşıb gəlir. Yəni bu hay millətinin həyat, nə həyat, nə Allah, nə də ki insanlıq onların etdiklərini bağışlamayacaq. Bağışlamır da. Bizim apardığımız deməli çəkdiyimiz 200 illik deməli bu hay tayfaların əli ilə Xristian dünyasının türklərə qarşı apardığı mübarizə və məğlubiyyət serialına
bizim ulu önderimiz Heydər Əliyevin bünövrəsini koyduğu dövlətdə bu günləri ilhamla irəli gedərək ilk dəfə olaraq Müzəffər Ali Başkomandan bu 200 il tariximizə yeni bir səhifə yazdı, qələbə səhifəsi, torpaqlarımızın azad edilməsi səhifəsini ilk dəfə yazdı. Yəni, deməli, hal-hazırda ki, deməli, bu Qarabağın azad olması son 200 ildəki məğlubiyyətlərimizin dönüşü oldu, dönüş nöqtəsi oldu və güman edirəm ki, bundan sonra da Azərbaycan öz qələbələrini ardıcıl olaraq bir daha göstərəcək və gələcəkdə nəinki Qərb Azərbaycanı, siz gənclər bütün Azərbaycanın bir səmada birləşdiyini, eyni deməli hakimiyyət altında birləşdiyini görəcəksiniz. Mən buna çox inanıram və ümid edirəm. Və ayaq sual verdiniz, ümid edirsinizmi ki, Qərbi Azərbaycanlar nə vaxt sonra dönəcək? Bu nəinki əminlikdir? Mən sizə deyim ki, demək, tarix çox şeyləri bizə göstərib. Mən bayaq dedim, deməli, yaşadığımız qısa dövr ərzində bu son, mən yadıma gələn belə deyək 55 il. 55 il ərzində insanların deməli çox belə deyək də heç çotan xış olan dövründən kosmos dövrünə, eyni zamanda elektrotexnikanın bu cürə inkişaf hal-hazırdakı deməli həm hərbi, həm iqtisadi yüksəlişə gəlib çatması bir dövrünü, imperiyaların dağılmasını, yeni dövlətlərin yaranmasını, yeni imperiyaların yaranmasını bu 40-50 ildə biz şahid olduq. Ona görə mən ümid edirəm ki, bəli, Azərbaycan mütləq birləşəcək və bütün Azərbaycanı bizim gəncliyimiz görəcək. Qərbi Azərbaycan İcmasının fəaliyyətindən biraz danışasınız və biz Qərbi Azərbaycana dönüş yolunda hansı addımlar atmalıyıq, hansı tədbirləri görməliyik? Demək, bilirsiniz ki, Qərbi Azərbaycanın icmasının yaradılması həm tarixi zərurətdən, həm də dövrün siyasi, ictimai tələbindən ortaya çıxmışdır və nəyi, necə və nə vaxt etməyi daha düzgün və dəqiq bilən hörmətli prezidentimiz həmin icmanın deməli fəaliyyətinin də yaranmasının zamanın tələbə olduğunu bildirmiş və onun fəaliyyətinə start vermişdir. Siz bilirsiniz ki, Qərbi Azərbaycan icması bilavasitə Qərbi Azərbaycanla hal-hazırdakı Ermənistan adlanan dövlətin torpaqlarından deportasiya olunaraq bu Azərbaycanın bu torpaqlarına, indiki halda yaşadığımız yerlərə deməli gələn insanlardır. Onlar içində 1948-ci ildən bəri deportasiya olanlar daxil olmaqla həmin hətta ondan qabaq deportasiya olunaraq bu Azərbaycanın bu hissəsinə gələn insanların övladları da bu günləri deməli həmin icmada təmsil olunur və onun fəaliyyətinə özlərinin töhfələrini verirlər. Qərbi Azərbaycan icmasının yaranması tarixi zərurətidir dedim, həm də onun fəaliyyəti bu günləri özü də sübut edir ki, deməli, istər ictimai-siyasi, istərsə də başqa sahələrdə öz fəaliyyətini çox mükəmməl və düzgün müəyyənləşdirərək fəaliyyət göstərir. İstər beynəlxalq aləmdə, istər beynəlxalq təşkilatlara, qurumlara, Avropa qurumlarına, eyni zamanda bu günləri Ermənistan adlanan dövlətin rəhbərliyinə özünün lazımı tələblərini və təkliflərini işləyib hazırlayaraq göndərmiş və özlərinin hüquqlarını bərpa etməsi üçün bu qurumlardan deməli həyata keçməsi və qarantiya ilə yurt yerlərinə qayıtmasını deməli məqsəd ilə fəaliyyət göstərir. Mən çox bir Qərbi Azərbaycanlı olaraq eyni zamanda da onun fəaliyyətində az çox öz payını verməyə çalışan bir insan kimi deyərdim ki, mən bu qurumun fəaliyyətini çox yüksək qiymətləndirəm və gələcəyinə çox ümid edirəm. Eyni zamanda bu qurum vasitəsilə və dövlətimizin gücü hesabına
zaman gələcək Qərbi Azərbaycanlılar öz gözəl, əsrarəngiz, əvəz olunmaz yurt yerlərinə dönüş edəcək. Son olarak istəyirəm biraz yadda qalan xatirələrinizdən və yaxud da xəyal, orayla bağlı xəyallarınızdan danışasınız. Mən gənclik illərimdə çox vaxt, çox yerlərə, məsələn, getməyə də belə qohumların xətrinə, orada yaşayan insanların xətrinə getməyə getmişəm də, gəlmişəm də. Amma insan həmişə aqsaqqallarımız deyərdi, biz onu bəlkə də əhəmiyyət verməzdik. İnsan yaşlaşdıqda doğrudan da onun deməli doğulu boya başa çatdığı yurt yerləri və torpaq onu mütləq çəkir. Və daha çox oranın miskilini çəkir. Mən sizə deyim ki, o yerlərdə bəli, mən çox az, 14 yaş yaşamışam. Amma bəzən elə vaxt olur ki, həmin 14 il üçün çox darıxıram. Deməli, orada keçirdiyim həyat tərzi üçün. Bugünkü bu siyasi ictimai qalmaqallardan uzaq, bu hadisələrdən uzaq, bu problemlərdən uzaq, bu qayğısız illərə dönmək istəyirəm. Qayğı çoxdur, amma o özünün əlində olan qayğılardır. Əlindən həll edə biləcəyin qayğılarıdır. Məsələn, o vaxtda təsərrüfat var idi, özümüz məşğul olurdu, o məktəbə gedirdik. Mənim atam müəllim olub, həmin orada orta məktəbin direktor olub, anam evdə qadın olub. Biz 7 uşaq olmuşuq. Biri rəhmətə gedibdi, altımız dururuq hal-hazırda. Yəni, o gözəl, o əsrarəngiz yurt yerində, amma uşaqların çox olmasından baxmayaraq, inanırsınız ki, ehtiyacların hamısını qarşılaya bilirdi o valideynlər. Bu günləri biz 2-3 uşağın belə deyək də, ehtiyaclarını qarşılamaqda çətinlik çəkirik. O yerlərdə bitən bitkilər, o yerlərdə bitən meyvələr, onların ətirləri mən o köç edib buralara gələndən bəri heç bir yerdə görməmişəm. Orada dağ meyvələri, çöl meyvələrinin ətri, gözəlliyi. Məsələn, oradakı o bitkilərin adlarını burada çəkəndə çox adamlar o bitkilərin çoxunun adını bilmir. Bu bitkilər çox əhəmiyyətli insan orqanizmi üçün də. Yəqin ki, bilirsiniz ki, o bütün vitaminlər hamısı bitki aləmindən gəlir. İstər heyvan belə deyək də, ət vasitəsilə biz qəbul etsək də, birbaşa qəbul etsək də, o vitaminlər bilavasitə. Yəni, oradakı çox gözəl, deməzdim mi, həyat tərzimiz yüksəkdir. Amma sadəcə olaraq arada darıxıram. Amma bir dənə xatirə yadıma düşdü, bu hayların, hay çıxan tayfasının, yəni o vaxtdan biz hiss elədik onların Azərbaycan türklərinə qarşı nə cür nifrət bəsləndiyini və zaman və imkan elə bil axtarırlar ki, deməli o insanları, o zülmləri yaşasınlar. 6-cı sinifi deyəsən qurtarmışdıq. 2-3 uşaqla biz qonşu kənddə, hansı ki, o vaxtı ilə orada türk yurdu olub, Azərbaycan türklərinin yurdu olub, Paşalı adlanırkən elə o oraya Əzbəyev adlanırdı sonralar. Amma ilk Əzbəyev rayonunun mərkəzi elə həmin Paşalı qəsəbəsi olub. Biz orada kitablar satılırdı, Azərbaycan kitabları, Azərbaycan məktəbləri üçün də müxtəlif kitablar. Hər kəs gedirdi, məsələn, valideynlər aldı, amma biz özümüzü böyük uşaq hesab etdik. Bir 3-4 nəfər qoşulduq, getdik ki, orada kitab dəftər alaq, qələm alaq. Siz təsəvvür edin ki, həmin qəsəbənin girişində belə bir gözəl meydansa var idi. Sonra da oradan keçid vardı qəsəbiyə, belə yol, maşın yolu gedirdi. Biz orada çatanda orada 5-6 dənə yaşlı insan dayanmışdı, ermənilər. Özü də Azərbaycan dilində onlar çox gözəl bilirdilər hamısı. Çoxları bizimkilərinə kirvə deyəmirəcək. Amma onunla belə o momenti heç vaxt buraxmadılar ki, yəni Azərbaycan türklərinə o ziyanlığı çatırsınlar. Bizi həmin kəndə onların yanında olan uşaqlar örgətlər, onlar bizi buraxmadılar. Bizi üzərimizə gəldi, daşla, nə bilim, nə iləsə ağızla bizi vurmaq, döymək istədilər. Amma biz təbii ki, gələ bilməsək də dönüb oradan peşman qayıtdıq geri. Yəni, bu tarixlərdə biz öz üzərimizdə də o erməni hay tayfasının, bu daşnaq terror tayfasının
o yüreğinde olan nifrət, Türkiye nifrət olan hislerini biz her zaman hissetmişik. Elə ona göre de 73-cü ilde baxmayan şahatam orta məktəbin direktoriydi. Orada ne görmüşdü o 73-cü ildən orada köç eləyəsi oldu. Hatta orada Raykom partiya deməli birinci katibi, rayon partiya təşkilatının birinci katibi atamı mühkəm hədəli ki, səni mən məhv edim. Elə bilim ki, partiyasıdır, bunu partiyadan çıxardığınızı, ne bilim neyinizi. Bu da o vaxtdan elə heç partiyanın üzü olmamış, ama məktəb direktor işte. Ve oradan da köçmüşdük buraya. Yani oralarda gəzdiyimiz o dağlar, bulaqlar, əvəzsiz meyveleri, ne deyim, çok əsrarəngiz təbiəti vardı hakikaten de. Bayağı dedim ki, arada olur ki, yani bu yaşta bir de baksam, həmin o günler için çok darxıram. Arzu edirəm ki, bəzən ki, həmin anı yaşayayım. Və biz birlikdə hamımız arzu edək ki, inşallah yaxın zamanlarda bütün Azərbaycanın şahidi olacaq. Əziz tamaşaçılar, bizi izlədiyiniz üçün təşəkkür edirik. İnşallah növbəti müsahibə rubrikamızda hər birinizi gözləyirik. Bizi izləməyə davam edin.